Binirik meclise çıkıp gelmişsiniz. Çok da yormak istemeyiz. Şimdi şakitlerimizin hazırlanışı kampanyasını size təqdim edelim. Uşaqlarınız da öz sözlerini deyirlərsiniz, demək istəyirlər sizə. Çağır orada uşaqlar gəlsin. Salam oğlum, vətənə arxa duran qəhrəman. Daş altında düşmənə qan duran qəhrəman. Sən bu xalqın əbədi xatirində qalmışsan. Uşanın göylərindən cənnətə yol salmışsan. Salmışsan ürəklərə sonsuz məhəbbət şəhid. Uyanan üçün dünyada mütləq həqiqət şəhid. Elə bil ki, Babək sən yağ döyüşlərində, Qarabağ savaşında Şuşa döyüşlərində. Canla zarafat olmaz, cəsarətin bəllidir. İndi sənin balaların amana təsəllidir. Təsəllidir atana təbəssümlü şəkillər, səni xatırlayacaq gələcəkdə nəsillər. Sən şəhidsən, şəhidlik əbədilik deməkdir. Vətənə sarılmaz və bir məhəbbət deməkdir. Mən də şəhid olardım. O məndən başlasaydı, sənə tanrı deyərdim, oğul tanrı bağışlasaydı. Sağ ol oğlum. Salamat qal, salam deyərsən şəhid qəhrəmanlara, qayalara qırmanıb, şan alanlara. Necə də susqundur gözlərin, ana. Ey adlı qəhrəman, açıq qəhrəman, qarşında ayaqlar diz çöküb titrər. Şükür sən tərəfə dolandı dövran, daha nə itirsə düşman itirər. Gözünü yummadın soyuq səngərdə, gecələr bizim də yuxumuz azdır. Sən ey Fatih oğlu, sən ey sərkərdə, şəninə min dastan yazsam da azdır. Mən yetim qalan uşağı, mən odu sönmüş ocağı, mən namuslu Qarabağın, şah babamın nəvəsiyəm, bugün torpaq altda yatan həmin şəhidin səsiyəm. Bu müqəddəs yurdu tanım, gəl gör gülü gülüstanı, torpağı şəhid canı, suyu tökülən qandır, Qarabağ Azərbaycandır. Dur Azərbaycan əsgəri, kimdir ki qorxaq erməni, Qarabağdan qov düşməni, qatil düzəni dayandı, Qarabağ Azərbaycandır. Sən vətənin köksündəki bir zirvəsən, ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir vəsən, ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən bir qəhrəmansan sən. Sən ananın üzündəki əbədi göz yaşısan, bağrındakı daşısan, gözlərinin qarasısan, sağalmaz yarasısan. Boğazında düğünlənən qəhərsən, açılmayan səhərsən, yarım qalan arzususan, saslarına düşən dənsən, hər şeyi sənsən, ey şəhidim. Amma bil ki, sən ananın qürurusan, başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığı fəxri hissisən, fərəhisən, ey şəhidim. Cənnətdəki yolun mübarək babam, mən sənə bağlıqına görə bilirəm ki, sən mənim oğul qədər mənə əziz olursan, mənim sevimli şagirdim olursan, anasının qəlbində yeri qalan, körpə balasının ürəyində adı qalan, kövrək balamız, qəhrəman balamız, sakin, təmkinli həyatda özü apardın, amma şir kimi, aslan kimi qəhrəmanlıq göstərdin. Cəsarətinlə, qəhrəmanlığınla düşmənə qan uddurdun. Son gülləri özünə vurdun. Çünki sən əsl düşmək istəmədin. Sən qəhrəman kimi hərəkət elədin. Əsl Azərbaycan oğlu kimi hərəkət elədin. Səni dünyaya gətirən anaya, ananın qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Doğum günün mübarək, cənnətdəki doğum günün mübarək. Elinurun adına yazdırdığımız bu şirniyyatı sən kəsin. Qoy onun döyüş yoldaşları gəlsin. Sən tək olmalıdır. Qardaşı gəlsin. Durmaya bak.
Qorxma, sən də gəl. Gəlmişsiniz, həmişə bütün çətin vaxtlarda, o ürəyinizin, kədərin böldüyünüz vaxtda siz şəhid analar bir yerdə olmuşsunuz. Bu da bir Allahın sizə verdiyi nimətdir ki, siz bir-birinizə dəstək oldunuz, təsəlli oldunuz, dayaq oldunuz. Bu günlərdə gəlin bir yerdə Mahirənin yanında dayanın. Qədər gözəl nimətdirsə, heç nəyinlə əvəz olunmaz. Evlad valideyn içində başladır, həm ilə yatısıdır, həm damarına baxan qalıdır, həm düyünlən bəyidir, nəbzidir. Bir gün çünki üçünə Allah'ın bol səbir olurdu buyurur. Allah yerdə qalan babalarını qorusun, bütün şəhid valideynlərə Allah'tan səbir diləyirəm. Allah bütün babalarının məkanını cənnətləsin, Elnur babamız da onun içərisində. Qulları şad olsun. Ne deyim, vətən sağ olsun. Proma xanım çox yaxşı qeyd elədi ki, övlad şirin nimətdir, canımızdır, qanımızdır, hər şeyimizdir. Amma vətən ondan da şirindir, vətən ondan da müqəddəsdir. Vətən o qədər müqəddəsdir ki, biz övladlarımızı da qurban verəndə, övladlarımız qəhrəmanlıqla, öz qanları ilə o vətən torpağını sulayanda da biz ürəyimizdən, qəlbimizdən bir şey keçir. Vətən sağ olsun. Vətənimiz nə qədər var? Xalqımız var, millətimiz var. Ona görə də vətənimiz sağ olsun ki, belə oğulların qanı ilə sulanır. Qəhrəman oğullar vətəni yaşadır. Onları dünyaya gətirən analar da var olsun. Var olsun ki, belə seçilmişlərdən bilər, belə seçilmiş övladların analarıdırlar, belə seçilmiş analarıdırlar. Hər anaya bu fəxarətli hissi yaşamaq nəsib olunur. Bir qüruru yaşamaq hər anaya nəsib olunur. Bu ancaq seçilmiş qəhrəmanların anasına nəsib olur. Ona görə də var olur. Allah sizə əski eləməsin, Allah sizə can sağlığı versin. Balalarınızın o qalan ömürlərini siz yaşayın. Amma xoş əhvalları yaşayın ki, onların ruhu şad olsun. Onlar qəmlənməsinlər, kədərlənməsinlər. Yarımçıq ömürlərinin qaldığını hiss eləməsinlər. Siz onların ömrün, onların arzularını yaşadın. Mən sonu vurgulamaq istəyirəm ki, hər bir Azərbaycan vətəndaşı, belə qeydiyyatı oldu, olmadı. Heç bir kəsi vətəndən ayrı yerdə dünyasını dəyişməyi nəsib eləməsin. Vətən o qədər gözəldir ki, o qədər şirindir ki, Allah heç bir kəsi vətəndən ayrı salmasın. Amin. Bizim evlatlarımıza düşman bilmesin.
Tahirə bacımıza da səbir versin. Elnurdan görmədikləri qorxmaz elə görsün. Aysin'dan görsün. Bir balasın da görsün. Yaşasın, yaşasın. Allah bütün şeytan aralarına səbir versin. Allah ayırmasın bizi bir-birimizdən. Birliyimizi heç vaxt ayırmasın. Tədbiş dərsləri. İzləyicilərinizə bildirim ki, sağ olsunlar. Uşaqlar yaxşı hazırlaşmışdı, həqiqətən də indicə tanış oldum, elə Adil Elşandır. Düzdür, biraz çaşdı, amma bayaqdan beynimdə yəni fırlanan ki, görsə mən onun yerində olsaydım, nə qədər bunun fikrini eləyərdim. Mən olsaydım, məsələsin, orta məktəbdə belə bir şey. İndi uşaq olurdu, emosiyan olurdu, yəni isə bəlkə də bir həftə fikirləşəcəkdim. Amma Elşan elə bir cümlə ilə ifadə elədi ki, o gözlərin necə də susqundur ana deyəndən sonra artıq o üç nöqtədə ardını hər kəs öz düşüncəsində formalaşdıra bilər. Hər kəs öz üçün o şeirin davamını yaza bilər. Ona elə bir gözəl bir intonasiya ilə dedi ki, özdə bir şəhid anaların qarşısında çıxış eləmək asan iş deyil. Bax, 100 dəfə çıxış eləmişəm, mən özüm də indiyə qədər həyəcanlanıram. Çünki biz həmişə çıxış eləyəndə düşünməliyik ki, elə bir çıxış edək ki, onların övladların adına layiq olsun. Görürsən, onların övladların xoşuna gələmi bizim çıxışımız. Onlar da bizim düşüncədə olarlar mı? Allah hamısının ruhunu şad edəsin. Sağ olsun Əlişan da. Hazırlaşıb. Təbii ki, bundan sonra onlarla yüzlərlə şeir öyrənəcək. Çox tədbir edəcək. Gələcəkdə vətəni qoruyan övladlardan, oğullardan biri olacaq. Çox gözəl. Melodi dediyim, gözəl intonasiyana dediyim bir cümlə bəs elədi ki, biz ardınca o şeiri özümüzdə yazaq. Biz düşüncələrimizi formalaşdıraq ki, sən bilmək istəyirəm. Ol, sağ ol. Əlişan bütün tədbirlərdə iştirak edir. Hamısında da yaxşıca. Çox sağ olun, Elvin mənim dəstək oldun ona biraz. O uşaq məktəbin ən yaxşı şagirdlərindəndir, hər tərəfli şagirddir. Ona görə də özüm təcrübəmdir, ömrü boyu çaşmır, özü çox gözəl qardaşı var. O sadəcə qəhərləndi, o sözü deyəndən sonra ona görə. Ali müəllim, siz də bir söz deyərdiniz yenə. Hara deyəcəksiniz ki, bugün mən sözünüzdür. Birinci xoşdur sözdüm ya. Çünki mən şəhid atası yəni, anası da başa zırasması yanımdadır. Həm fəxr duyuruz, həm də ki, xoşdur. Biz demək demək ki, biz... Elə də Allah köməkdir. Bayraq hanım, biz anımda burasını təşəkkür edirəm. Sənin oğlun elə bir vəzifədir, elə bir sahədə çalışırdı ki, kənardan baxan deyir ki, ən sülh pərvər bir sahədə çalışır, rafiqəçidir. Aç verdim, arka tərəfdə görmürsünüz. Sahə gəlməz. İkinci dünya müharibəsində Igor Vlasov adlı bir əsgər olur, orada rabitə çıxır. Üç dəfə biraz belə çəkmək bu müharibə. Üç dəfə sesləri şərəf ordenindən layiqdir. Onda rabitə belə hava rabitəsi yox idi, rabitələr anıydı. Rabitələr qırılanda bu qorxmadan ölümü gözünə ilk baxa-baxa gedir qorxmadan kabirləri birləşdirir ki, rabitə. Elə oldu ki, bir mühüm bir döyüşdə 40 dəfə, 45 dəfə o səngərdən çıxırdı, o rahatəni bərba etməkdən ölçüb, o vaxt ki, planmətin, avtomatın güllələri altında gedirdi, o rahatəni bərba edirdi. Onun sayəsində sesləri qoşunları Almaniyanın tam mərkəzinə, Berlinə hücum edəndə həmin o Vlasovda o bir nəzər çatdı. Orada yaralandı. Yaralanmağına baxmayaraq o cəbhəni tərk eləmədi. Bir vaxtəsi kimi axıracan orada iştirak elədi. Sesleri alıb Sovetdə onu üçüncü dəfədə sesleri şərəf nişanı orada stipendiya var. Birinci dərəcəli, ikinci dərəcəli, üçüncü dərəcəli. Sesleri birinci dəfə, ilk dəfə o Vlasov üç dəfə şərəf ordenini alan rabitəçi olub. Sizin oğlunuz baxma ki, burada ən sürpər vər belə vəzifədə çalışırdı. Ancaq cəhvədə doğrudan da onun şücaəti böyük olub ki, ona eləsən böyük adlar da verimlər. Bir də sənin qarşısına baş edirik, eləsən onu böyük etdirəcəksən, təşəkkür edirik. Oğullar elədilər ki,
bu dünyada borç koymadılar cidden. Ana borcundan çıktılar, ata borcundan, vatan borcundan çıktılar. Onların için bu dünyaya hiçbir borçları yok. Bir daha sonra, çünkü elesin oğul yetiştirme doğrudan da çetindi, hem şerefli hem de mesuliyetli. Sağ ol, bir daha teşekkür ederim. Allah bu adününde mübarek diyeyim, ondan sonra başa çıkan merhum diyeyim. Adında mübarek olsun, çünkü o həmişə yaşardı. Deyir ki, şəhidlər ölməz, vətən bölməz. O yaşar, bəlkə onun ruhu başımız üstündədir. Bəlkə bizə dilimiz saçındı, o bizə düzəldir ki, düzündür, mən sana, mən elə canlı insanlar kimi xoş arzular arzular. Güləriz, güləriz. Ona görə biz üçün çətindir, biz üçün mənmalı olduğuna görə biz belə danışırız. Ancaq həqiqəti bəlkə onlar üçün başımız üstündədir. Allah başa zürə sınmasın. Onların o dünyasını xoşbaxt eləsin, Allah'ın yanında məqamlar daha da uzun olsun. Bir daha sağ olun. Dəmir yumruq düşməni mərfur başını əzdi. Düşmənlər Qarabağda daim qala bilməzdi. Yaşa vətən çox yaşa, yaraşır zəfər sənə. Alqış, min kər alqış, zəfəri bəxş edənə. Tarih yazdı yiğidlər, hamısı əzizimizdir. 44 günlük mərbə şanlı tariximizdir. Bizə zəfər yaşatdı yiğid oğullarımız. Hər birini anırıq minnətdarıq hamımız. Bugün arkadan müəllim kızı Zəhranın abinisidir. Təbrik edirik, 10 yaşı tamam olur. Böyük kız olasa, təbrik edirik. Şəhərlərin ruhu sizə kömək olsun. Bəziləri bilir, mən, biz ki, mərkəzi çatınan əməkdaşlarıyıq. Məclis elə məclisdir ki, çox adlı məclisdir. Uzun uzadı danışıq vaxt uzanmaq istəmirəm. Sadəcə iki şairin, yəni kitabhançı olduğuna görə, iki şairin baxış bucağından hər iki şairdən sətir gətirəcəm ki, yəni ümumən götürəndə Bəxtiyar Vahabzadənin dediyi vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Bir də Məmməd Arazın sözü burada həqiqətən bu şəhid analarının zəfəri bizə bəxş eləyən oğulların anaların qarşısında hamımız başa əyirik. Biz onlara borcluyuq. Həmçinin şəhid bacılarından, qardaşından, canlı şəhidlər olan qazilərdən və şəhid atasından üzr istəyirik ki, yəni onların oğlanlarının, uşaqlarının sayəsində biz bugün əmin-amanlıq şərəfini yaşayırıq. Məmməd Aralızın sözü ilə bitirmək istəyirəm sözümü ki, vətən mənə oğul desə nə dərdim? Mamur olub, qayısında bitər. Qəhrəman qayalarda bitdi, öz canı ilə, öz qanı ilə torpaqları subadaraq torpaqlarımızı azadlığa çıxartdı. Allah torpaqlarımızın azadlığını əbəd eləsin, bayrağımızı əbəd eləsin, daima ucalarda eləsin. Allah xalqımızı, millətimizi, ordumuzu, igidlərimizi qorusun. Vətənsiz yaşayışın mənası yox. Hansı ki bir millətin, hansı bir vətəndaşın vətəni yoxdursa, deməli o həyatda yaşamır. Allah bizə bu verdiyi nazir neyməti, 9 iqlimi, Azərbaycan torpağını çox görməsin. Ablarımızın da məkanı cəmiyyət. Bilirik ki, məclisdən çıxıb gəlmişsiniz, çox da yormaq istəmirik. İndi şagirdlərimizin hazırlanan kiçik kompozisiyanı sizə təqdim edirik. Uşaqlarımız da öz sözlərini deyirlərsiniz, demək istəyirlər sizə. Çağır orada uşaqlar gəlsin. Salam oğlum, vətənə arxa duran qəhrəman. Daş altında düşmənə qan duran qəhrəman. Sən bu xalqın əbədi xatirində qalmışsan. Uşanın göylərindən cənnətə yol salmışsan. Salmışsan ürəklərə sonsuz məhəbbət şəhid. Bu yalancı dünyada mütləq həqiqət şəhid. Elə bil ki, Babək sən yağ döyüşlərində, Qarabağ savaşında, Şuşa döyüşlərində. Canla zarafat olmaz, cəsarətin bəllidir. İndi sənin balaların anana təsəllidir. Təsəllidir atana təbəssümlü şəkillər, səni xatırlayacaq gələcəkdən əsillər. Sən şəhidsən,
Şəhidlik əbədilik deməkdir. Vətənə sarılmaz və bir məhəbbət deməkdir. Mən də şəhid olardım. O məndən başlasaydı, sənə tanrı deyərdim, oğul tanrı bağışlasaydı. Sağ ol oğlum, salamat qal, salam deyərsən şəhid qəhrəmanlara, qayalara fırmanıb, şana alanlara. Necə də suskundur gözlərin, ana. Ey adlı qəhrəman, atsız qəhrəman, qarşında ayaqlar diz çöküb titrər. Şükür sən tərəfə dolandı dövran, daha nə itirsə düşman itirər. Gözünü yummadın soyuq səngərdə, gecələr bizim də yuxumuz azdır. Sən ey Fatih oğlu, sən ey sərkərdə, şəridə mindastan yazsam da azdır. Mən yetim qalan uşağı, mən odu sönmüş ocağı, mən namuslu Qarabağın, şah babamın nəvəsiyəm. Bu gün torpaq altında yatan həmin şəhidin səsiyəm. Bu müqəddəs yurdu tanın, gel gör gülü gülüstanı, torpağı şəhid canı, suyu tökülən qandı, Qarabağ Azərbaycandı. Dur Azərbaycan əskəri, kimdir ki qorxaq erməni, Qarabağdan qov düşməni, qatil düzəni dayandı, Qarabağ Azərbaycandı. Sən vətənin köksündəki bir zirvəsən, ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir vəsən, ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən bir qəhrəmansan sən. Sən ananın üzündəki əbədi göz yaşısan, bağrındakı daşısan, gözlərinin qarasısan, sağalmaz yarasısan. Boğazında düğünlənən qəhərsən, açılmayan səhərsən, yarım qalan arzususan, saslarına düşən dənsən, hər şeyi sənsən, ey şəhidim. Amma bil ki, sən ananın qürurusan, başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığı fəxri hissisən, fərəhisən, ey şəhidim. Cənnətdəki yolumuz mübarək balam. Mən sənə bağlıqını görəm, sən mənim oğul qədər mənə əziz olursan, mənim sevimli şagirdim olursan, anasının qəlbində yeri qalan, körpə balasının ürəyində adı qalan, kövrək balamız, qəhrəman balamız, sakin, təmkinli həyatda qızı apardın, amma şir kimi, aslan kimi qəhrəmanlıq göstərdin. Cəsarətlə, qəhrəmanlıqla düşmənə qan uddurdun. Son gülləri özünə vurdun. Çünki sən əsl düşmək istəmədin. Sən qəhrəman kimi hərəkət elədin. Əsl Azərbaycan oğlu kimi hərəkət elədin. Səni dünyaya gətirən anaya, ananın qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Doğum günün mübarək, cənnətdəki doğum günün mübarək. Elinin adına yazdırdığımız bu şirniyyatı sən kəsin. Qoy onun döyüş yoldaşları gəlsin. Sən tək olmalında, qardaşı gəlsin. Dur, mən bax. Çətin vaxtlarda, o ürəyinizin, kədərin böldüyünüz vaxtda siz şəhid analar bir yerdə olmuşsunuz. Bu da bir Allahın sizə verdiyi nimətdir ki, siz bir-birinizə dəstək oldunuz, təsəlli oldunuz, dayaq oldunuz. Bu günlərdə gəlin bir yerdə, Mahrənin yanında dayanın. Tamamlar, durun, dayanamız, bir-bir alıb çəkin. Cənnətdir. Allah məqamlarını döyləşir. Amin, amin.
bağlı nəsə bir sözü var. Kimsə nəsə demək istəyir. Cənnətdəki üçün günüm, Allah qocanı cənnətdə san, qurmur şadırəsin. Düzdür, evlat nə qədər əzizdirsə, nə qədər gözəl nimətdirsə, heç şeylə əvəz olunmaz. Evlat valideynçinə başladır, həm ilə yaxşıdır, həm damarına baxan qalıdır, həm düyünən bəyidir, nəbzidir. Bugünkü günümdə Allahın bol səbir arzuluyor. Allah yerdə qalan balalarını qorusun. Bütün şəhid valideynlərlə Allahdan səbir diləyirəm. Allah bütün balaların məkanı cənnət eləsin. Elnur balamız da onun içərisində. Ruhlar şad olsun. Amin. Ne deyim? Vətən sağ olsun. Roma xanım çox yaxşı qeyd elədi ki, övlad şirin nimətdir, canımızdır, qanımızdır, hər şeyimizdir. Amma vətən ondan da şirindir, vətən ondan da müqəddəsdir. Vətən o qədər müqəddəsdir ki, biz övladlarımızı da qurban verəndə, övladlarımız qəhrəmanlıqla, öz qanları ilə o vətən torpağını sulayanda da biz ürəyimizdən, qəlbimizdən bir şey keçir. Vətən sağ olsun. Vətənimiz nə qədər var? Xalqımız var, millətimiz var. Ona görə də vətənimiz sağ olsun ki, belə oğulların qanı ilə sulanır. Qəhrəman oğullar vətəni yaşadır. Onları dünyaya gətirən analar da var olsun. Var olsun ki, belə seçilmişlərdən bilər, belə seçilmiş övladların anaları var. Belə seçilmiş analar var. Hər anaya bu fəxarətli hissi yaşamaq nəsib olur. Bir qüruru yaşamaq hər anaya nəsib olmur. Bu ancaq seçilmiş qəhrəmanların anasına nəsib olur. Ona görə də var olun. Allah sizə əski eləməsin, Allah sizə can sağlığı versin. Balalarınızın o qalan ömürlərini siz yaşayın. Amma xoş əhvalarını yaşayın ki, onların ruhu şad olsun. Onlar qəmlənməsinlər, kədərlənməsinlər. Yarımçıq ömürlərinin qaldığını hiss eləməsinlər. Siz onların ömrün, onların arzularını yaşadın. Mən sonu vurgulamaq istəyirəm ki, hər bir Azərbaycan vətəndaşı belə qeydiyyatı oldu, olmadı. Heç bir kəsi vətəndən ayrı yerdə dünyasını dəyişməyi nəsib eləməsin. Vətən o qədər gözəldir ki, o qədər şirindir ki, Allah heç bir kəsi vətəndən ayrı salmasın. Amin. Ayırmasın bizi birbirimizden. Birliğimizi heç vaxt ayırmasın. Thank you.
6 tədris dərsləri. Zəhəncə bildirim ki, sağ olsunlar. Uşaqlar yaxşı hazırlaşmışdı həqiqətən də. İndicə tanış oldum, elə adlı Elşandır. Düzdür, biraz çaşdı, amma bayağıdan beynimdəyəm. Görsə, mən o yerində olsaydı, nə qədər bu fikrini eləyərdim. Mən olsaydım, məsələsində, orta məktəbdə belə bir şey. İndi uşaq olur da, emosiyan olur, yəni bəlkə də bir həftə fikirləşəcəkdim. Amma Elşan elə bir cümlə ilə ifadə elədi fikrini. O gözlərin necə də susqundu ana deyəndən sonra artıq o üç nöqtədə ardını hər kəs öz düşüncəsində formalaşdıra bilər. Hər kəs öz üçün o şeirin davamını yaza bilər. Ona elə bir gözəl bir intonasiya ilə dedi ki, özdə bir şəhid anaların qarşısında çıxış eləmək asan iş deyil. Bax, yüz dəfə çıxış eləmişəm, mən özüm də indiyə qədər həyəcanlanıram. Çünki biz həmişə çıxış eləyəndə düşünməliyik ki, elə bir çıxış edək ki, onların övladların adına layiq olsun. Görəsə, onların övladların xoşuna gələmi bizim çıxışımız. Onlar da bizim düşüncədə olarlar mı? Allah hamısının ruhunu şad edəsin. Sağ olsun, Əlişan da hazırlaşıb. Təbii ki, bundan sonra onlarla yüzlərlə şeir öyrənəcək. Gələcəkdə vətəni qoruyan övladlardan, oğullardan biri olacaq. Çox gözəldir. Melodi dediyim, gözəl intonasiyana dediyim bir cümlə bəs elədi ki, biz ardınca o şeiri özümüzdə yazar. Biz düşüncələrimizi formalaşdıraq ki, sən bilmək istəyirəm. O, sağ ol. Əlşan bütün tədbirlərdə iştirak edir, hansında da yaxşıca, çox sağ olun, Elvin mənim dəstək oldun ona, biraz mənə güzəldir. Yox, yox, qətiyyət. O uşaq məktəbin ən yaxşı şagirdlərindəndir, hər tərəfli şagirddir. Ona görə də özüm təcrübəmdir, ömrü boyu çaşmır, özü çox gözəl qardaşı var. O sadəcə qəhərləndi, o sözü deyəndən sonra ona görə. Ali müəllim, siz də bir söz deyərdiniz yenə. Hara deyəcəksiniz ki, bugün mən. Birinci xoşdu sözdüm, ya. Çünki mən şəhid atasıyam, anası da başa zırasması yanımdadır. Həm fəxr duyuruq, həm də ki, xoşdu. Biz demək demək ki, biz... Elə də, Allah köməkdir. Bayraq haqqı zamanında burasından çəkdirəm. Sən onun elə bir vəzifədir, elə bir sahədə çalışırdı ki, kənardan baxan deyir ki, ən sülhpərvər bir sahədə çalışır, rəhbərdir. Ağac verdim, arxa tərəfdə görməkdir. Sahə gəlməz. İkinci dünya müharibəsində Igor Vlasov adlı bir əsgər olur, ona rabitə çıxır. Üç dəfə biraz belə çəkmək bu müharibəni. Üç dəfə Sesteri Şərəf ordenindən layiq görür. Onda rabitə belə hava rabitəsi yox idi, rabitələr anındı. Rabitələr qırılanda bu qorxmadan ölümü gözünə ilk baxa-baxa gedir qopuradanlar, kabirləri birləşdirir ki, rabitə. Elə oldu ki, bir mühüm bir döyüşdə 40 dəfə, 45 dəfə o səngərdən çıxırdı, o rahatəni bərpa etməkdən ölçü, o vaxt ki, planmətin, avtomatın güllərlərin altında gedirdi, o rahatəni bərpa edirdi. Onun sayəsində sesləri qoşunları Almaniyanın tam mərkəzinə, Berlinə hücum edəndə həmin o Vlasovda o getirdik, bir nəzər çatdı. Orada yaralandı, yaralanmağına baxmayaraq o cəbhəni tərk eləmədi. Bir vaxtəsi kimi axıracan orada iştirak elədi. Sesiyerin alıb Sovetiyada onur üçüncü dəfədə sesiyeri şərəf nişanı orada stipendi var. Birinci dərəcədə, ikinci dərəcədə, üçüncü dərəcədə. Sesiyeri birinci dəfə, ilk dəfə o Vlasov üç dəfə şərəf ordenini alan rabitəsi olur. Sizin oğlunuz baxma ki, burada ən sülhpərvər belə vəzifədə çalışırdı. Ancaq cəhbədə doğrudan da onun şücaəti böyük olub ki, ona eləsən böyük adlar da verirlər. Bir də sənin qarşısında baş edirik, eləsən onu böyük götürəcəksən, təşəkkür edirik. Oğullar elədilər ki, bu dünyada borc qoymadılar getdilər. Ana borcumlarla çıxdılar, ata borcumlarla, vətən borcumlarla çıxdılar. Onların indiki bu dünyaya heç bir borcları yoxdur. Bir də sağ olun. Çünki eləsin uğur yetişdirmək doğrudan da çətindir, həm şərəflidir, həm də məsuliyyətlidir. Sağ ol, bir daha təşəkkür edirəm. Allah bu ad günündə mübarək deyək, ondan sonra başa çıxanlardan deyək. Ad günündə mübarək olsun, çünki o həmişə yaşardı. Deyir ki, şəhidlər ölməz, vətən bölməz. O yaşar, bəlkə də onun ruhu başımızın üstündədir. Bəlkə bizə dilimiz çaşındı, o bizə düzəldir ki, düzündür, mən sağam, mən elə canlı insanlar kimi xoş arzular arzular. Bəli, bəli, bəli. Ona görə bizim üçün çətindir, bizim üçün mənbalı olduğuna görə biz belə danışırıq. Ancaq həqiqətən başlılar üçün başımız üstündədir. Allah başa zıra sınmasın. Onların o dünyasını xoşbəxt eləsin. Allahın yanında məqamlar daha da uzun olsun. Bir daha sağ olun. Sağ olun.
düşməni məfur başını əzdi. Düşmənlər Qarabağda daim qala bilməzdi. Yaşa vətən çox yaşa, yaraşır zəfər sənə. Alqış, min kər alqış, zəfəri bəxş edənə. Tarix yazdı igidlər, hamısı əzizimizdir. 44 günlük müharibə şanlı tariximizdir. Bizə zəfər yaşatdı igid oğullarımız. Hər birini anırıq, minnətdarıq hamımız. Bugün arkadan müəllim kızı Zəhranın ad günüsüdür. Təbrik edirik, 10 yaşı tamam olur. Böyük kız olasa, şəhərlərin ruhu sizə kömək olsun. Bəziləri bilir, mən, biz kiçik mərkəzi kitabından əməkdaşlarıyıq. Məclis elə məclisdir ki, çox adlı məclisdir. Uzun uzadı danışıq vaxt uzanmaq istəmirəm. Sadəcə iki şairin, yəni kitabhançı olduğuna görə iki şairin baxış bucağından hər iki şairdən sətir gətirəcəm ki, yəni ümumən götürəndə Bəxtiyar Vahabzadənin dediyi vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Bir də Məmməd Arazın sözü burada həqiqətən bu şəhid analarının zəfəri bizə bəxş edən oğulların anaların qarşısında hamımız başa əyirik. Biz onlara borcluyuq. Həmçinin şəhid bacılarından, qardaşından, canlı şəhidlər olan qazilərdən və şəhid atasından üzr istəyirik ki, yəni onların oğlanlarının, uşaqlarının sayəsində biz bugün əmin-amanlıq şərəfini yaşayırıq. Məmməd Aralızın sözü ilə bitirmək istəyirəm sözümü ki, vətən mənə oğul desə nə dərdim? Mamur olub qayısında bir tərəfə. Qəhrəman qayalarda bitdi, öz canı ilə, öz qanı ilə torpaqları subadaraq torpaqlarımızı azadlığa çıxartdı. Allah torpaqlarımızın azadlığını əbəd eləsin, bayrağımızı əbəd eləsin, daima ucalarda eləsin. Allah xalqımızı, millətimizi, ordumuzu, igidlərimizi qorusun. Vətənsiz yaşayışın mənası yox. Hansı ki bir millətin, hansı bir vətəndaşın vətəni yoxdursa, deməli o həyatda yaşamır. Allah bizə bu verdiyi nazir neyməti, 9 iqlimi, Azərbaycan torpağını çox görməsin. Allahımızın da məkanı cənnət olsun.